Deməli uşaqlar, ədəbi növlər haqqında məlumatımız oldu. Həyat təşkil etdirməyə görə 3 yerə bölmüşdük. Daha davam eləyək. Əsərlər haqqında məlumatımız oldu. İndi keçirik, yeni bir mövzu gəlir. Kitablar qarşımızda ola bilər, görün. Ədəbiyyatda gülüş. Ədəbiyyatda gülüş dedikdə nə nəzərdə tutulur? İstənilən yazısı, istənilən bir şair nəsə bir əsər yaradanda bizə nəsə ötürür. Bizim səhvlərimizi, biz öz səhvlərimizi onunla görüb düzəldirik. Biz öz düzlərimizi orada da görüb daha da o formada davam edirik və s. Yəni, əsər o əsərə deyilir ki, ümumiyyətlə ədəbiyyat ilə ədəb sözündən götürülüb gördüyümüz kimi, yəni, nəsə öyrədən bir fəndir, nəsə öyrədən bir elmdir. Və orada da gülüş olmalıdır. Gülüş də nədir? Bu ədəbiyyatdakı gülüş adi bir gülmək deyil də, bilirsiniz. Ədəbiyyatdakı gülüşü biz iki yerə bölürük. Humoristik, satirik. Ən çox tənqidi əsərlərdə özünü göstərir bu gülüşlər. Tutaq ki, bizim çox böyük bir problemimiz olub, illərdir. İndi hələ biraz düzəlib, amma yenə də var. Bölgələrimizdə özünü göstərir. Savadsızlıq, zahillik. Düzdür uşaqlar? İndi bu müəyyən qədər var, amma əvvəlki dövrdə hətta bizim öz paytaxtımız Bakı belə, mən danışıram, məsələn, çox uzaqdan danışmıram, 20-ci əsrin əvvəlləri Hacı Zeynalabdinin filmi çıxmışdı, bilməm, baxmısınız yoxsa yox. 20-ci əsrin əvvəlində belə bu problem olub. Qızların oxumağı icazə verilməyib. Nə bilim, qadınların işləməyinə icazə verilməyib hər hansı bir iş yerində. Görün, yəni nə boyda bir cəhalət olub. Və bu cəhalətə qarşı ilk növbədə durub qılıncla mübarizə aparmaq olmur. Ancaq elmlə mübarizə aparmaq olar. Ancaq ədəbiyyatla mübarizə aparmaq olar. Və bu ədəbiyyatda necə mübarizə aparacaq? Çıxıb mikrofonla nəsə danışmır ki, əsəri yazır, təsiri olur. Əsəri yazır, təsiri olur. Və ona görə ədəbiyyatda həmin o cahil obrazlar var, uşaqlar. Onlara qarşı nədən istifadə edir? Gülüşdən istifadə edir. İki cür gülüşdən istifadə edir. Bir, humoristik, bir də satirik. Fərqi nədir? Bir ana düşünün. Kənddə yaşayan bir ana. Müsbət obrazdır, qonaqpərvərdir, nə lazımdır eləyir. Amma bilməməli, məlumatsızlıqdan qızın oxumağına pis baxır. Əslində mənfi obraz deyil, uşaqlar. Sadəcə məlumatsız da nənəsindən, babasından elə görüb, özündən əvvəlki dövrdə elə görüb. Məlumatsızlıqdan ona, yəni deyir ki, yox, qız oxumaz. Əslində müsbət bir obrazdır. Deməli, uşaqlar, həmin anaya qarşı durub satirik, öldürücü gülüş olmayacaq ki, nə olacaq? Humoristik. Yəni əsərdə o müəllif, onun o müsbət xarakterlərini deyəcək, sonra da onun bir dənə cahilliyini göstərəndən sonra artıq onu humoristik deyək də hədəfə tutacaq və bizlər də ona qarşı qəlbimizdə bir istək, arzu olacaq, ona qarşı bir simpatiya olacaq, amma onun mənfi cəhətində öz analarımızda, nənələrimizdə öyrətməyə çalışacaq və görürsünüz, bu yaxşı bir şey deyil. Bu oldu nə? Humoristik gülüş. Bir də satirik gülüş var. Bu satirik gülüş isə düzələsi deyil. Bunları öldürmək lazım, məhv eləmək lazımdır. O molla var, o deyir, təhsil. Onu öldür, onu məhv elə, o yenə dediyini deyəcək. Niyə? Ki, o cahildir, o çox bilmişdir. O ona sərf eləyir. Savadsız millət o dövrdə, indiki dövrdən o qədər də söhbət edir, o dövrdə. O savadsız insanlar o mollalara sərf eləyirdi. Niyə? Çünki, uşaqlar, onlar savadlı gənc görəndə, savadlı belə deyək, kadrlar onlara qarşı çıxırdı. Vergiden qazanırdılar, cəmaatı istəyirdilər ki, nə istəsək, onu işləsinlər, eləsinlər. Və savadlı insanlar sizcə onu eləyərdi. Deməli, molladır, zahiddir, buna qarşı olan nə olacaq? Satirik gülüş. Və yaxud da hökümdarlar, qəddar hökümdarlar düşünün, düzdür. Bu qəddar hökümdara qarşı olan gülüş nə olmalıdır? Satirik gülüş olmalıdır. Və yaxud da mülkədar, varlı mülkədarlar var. Əkinçi nə ilə dolandı, nə ilə dolanmadı, onun üçün fərqi yoxdur. İşləyən əkinçi, hər əziyyəti çəkən əkinçi, torpaq tutaq ki, əkinçinin gətirib bir dənə məhsulu verir, deyir, işdə ək, nə bilim, ortalığa bir məhsul çıxar, gətir, 5 yerə bölək, o 4'ü mənim, biri sənin. Bu da oturub evində, əli cibində.
Deməli ona qarşı olan əkinçi şeirin keçmişidir ya, yadınızda. Bax o mülkədar, bəli, Sabirin o mülkədara qarşı olan gülüş. Nə olacaq? Satirik gülüş. Bunun tərbiyəsi yoxdur həmin o insanın. Bunun düzəlməsi yoxdur. Ona qarşı olan gülüş nə olmalıdır? Satirik gülüş. Bax ədəbiyyatda iki cür gülüş özünü göstərdi. Gələcək dövrlərdə də əsərlər keçəndə biz o əsərləri iki yerə deyəcəyik ki, hansında tənqid varsa ailət. Deyəcəyik ki, bax bu gülüş humoristik gülüşdür. Bu yəni tərbiyə edici gülüşdür. Hər şey müsbət bir dənə bu mənfi cəhət var, o düzələ bilər. Buna qarşı olan gülüş isə nədir? Satirik gülüşdür. Keçək bədii əsərin quruluşu, mövzu və ideya. Nəyin? Deyim necə, nə lazımdır? Bəli, deyim. Biz ədəbiyyat nəzəriyyəsindən bizə 5-6 sual düşür. 6, bəzən 7 düşə bilir. Onun da ən çoxu təsir vasitələrindən düşür. Amma biz bunları bilməsək, buradan da düşə bilər. 1 sual düşə bilər, 2 sual düşə bilər bunlardan toparlanan da. Amma biz bunları bilməsək, tutaq ki, mən əkinçini keçəndə deyəcəm ki, bu əsərdəki mülkədara qarşı satirik gülüşdən istifadə edilir. Qayıdıb deyəcəklər ki, gülüş nə deməkdir? Deməli, dolayısıyla yoldan o sual düşür elə orada. Bax, düşür. Ona görə hər bir detal, nə danışıramsa, hər birinin hansısa bir suala təsiri var. Sən ondan o biri mövzunu daha yaxşı dərk edəcəksən. Mövzu və ideya. İdeyanın nə olduğunu bilməlisən ki, situasiya sualında sənə heç tanış olmayan bir mətn düşür də bilirsiniz. Çox da heç yerdə görmədiyiniz kiçik bir mətn düşür. Situasiya. Və deyir, bunun ideyasını çıxart. Sən birinci ideyanın nə olduğunu bilməlisən ki, onu çıxardasan da, düzdürmü? Bədii əsərin quruluşu, mövzu və ideya. Uşaqlar, nədir? Mövzu odur ki, şairin, yazıcının gördüyü, bəyəndiyi və dövrlə əlaqəli. Baxın, hər gördüyümüz mövzunda mövzu seçmir. Əhəmiyyət, dövrlə əlaqəli və əhəmiyyətli bir şeyi götürüb əsərinə mövzu kimi seçir. İndi bu nə deməkdir? Tutaq ki, bir yazıcı düşünün, əsər yazır. Elə çıxsa küçəyə hər cür tip, hər cür bir insan görəcəkmi? Kimsə dalaşan görə bilər, kimsə əl-ələ gedən görə bilər, kimsə marketdən alver eləyən görə bilər, kimsə meyvə alan görə bilər, kimsə marşrut sürən görə bilər. Durub hər bir əsər yazacaq? Xeyr. Görür, bəyəndiyi, düzdür, bəyəndiyi və dövr üçün necə olmalıdır həmin mövzu? Əhəmiyyətli olmalıdır, dövrə aid olmalıdır. İndi kimsə deyə bilər ki, müəllim, mən bir əsər yazıram, Homo sapiensdən yazacağam. Məni öldürəcək. Xeyr, öldürməyəcəklər. Onun da sənin istəyindir. Qaydalar pozulmaq üçün var, düzdür? Sən onu gedib o qədim dövrdə insandan yazsan, yenə də bir şey deyil. Amma əsasən, sən hər hansı bir əsəri və mövzu seçirsənsə nə olmalıdır? Dövr üçün xarakterik olmalı. Dövr üçün xarakterik olmalı. Bu oldu mövzu. İdeya nədir? İdeya isə əsərdə müəllifin, yəni onu yazanın bizə nəyi çatdırmaq istədiyidir. Yəni, tutaq ki, Müsbət Fəxrəddində bizə öyrədirlər ki, məsələn, insanlar arasında qan davası, yəni müharibə heç yaxşı bir şey deyil. Yəni, müəllif, bəlkə də o münasibətdə olan ailələr onu oxusa, bəlkə də səhvlərin başa düşər ki, bunlar heç xoşbəxtliyə satmadı axı, mən niyə bunu davam etdirim? Düzdürmü? Ona görə, bax, ideya budur. Yəni, müəllifin öz oxucularına, öz dövrünün insanlarına çatdırmaq istədiyi fikir nə sayılır? İdeya sayılır. Çətin bir şey var burada. Keçdik. Məzmun və forma. Mövzu və ideyanı bildik. İndi gəlir əsərin məzmunu və forması. Bunlar ayrı-ayrı şeylərdir. İndi ən azından keçən nəzəriyyə testləri işləyən bilər və yaxud da elə ədəbiyyat testləri işləyənlər bilir. Bu sual bizim ən yaralı yerimizdən biridir. Düzdür İsmail'la? Bir də deyir ki, məsələn, bir sual düşür bizə. Deyir ki, filan əsərin məzmun xüsusiyyətinə bağlı xüsusiyyətləri seç. Məzmunu ilə bağlı xüsusiyyətləri seç. Orada götürüb forma ilə bağlı bir şey verir. Əslində görürsən düzdür. Amma o məzmuna aid deyil, axı formaya aid deyil. İndi nə demək istədiyimi indi birazdan daha yaxşı başa düşəcəksiniz. Onda belə deyək. Məzmuna aid olanlar nə olacaq? Mövzu, səid və ideya. Məzmuna nə olacaq uşaqlara aid olan? Mövzu və ideya. Formaya aid olanlar çoxdur. Sayın bura. Baxın.
Arkadaşlar fikrimiz burada da yəqin ki. Formaya nələr aiddir? Elə janrlar, keçdiklərimizdən yazaq. Janrlar, hansı janrlardır? Bax, o forma xüsusiyyətidir. Şeir vahidi. Sonra uşaqlar, şeir şəkli. Dörtlüyü, üçlüyü bilirsiniz də nədir şeir şəkli? Şeir şəkli. Sonra keçəcəyik ən önəmli məsələ. Təsvir və ifadə vasitələri. Sonra hansı dildə yazılıb? Yəni Azərbaycan, ərəb yoxsa fars? Bilirsiniz də, yəni biz qədim dövrü əsasən keçəcəyik birinci. Onlarda elə hamısı Azərbaycan dilində yazılmırdı. Ərəb dilində yazılan olurdu, fars dilində olurdu. Tərcüməsi bizə verilib. Dil xüsusiyyətləri, hansı dildə yazılıb? Sonra başqa nə deyə bilərik? Ədəbi növü. Hansı ədəbi növdədir? Və s. Deməli, onda belə deyə bilərik ki, mövzu və ideyadan başqa qalan şeylər nəyə aiddir? Formaya aiddir. Aha, deməli, indi tax ki, bir əsər götürək. Əkinçi şeirini götürək, Sabirin əkinçi şeirini götürək. Mövzusu nədir? Mülkədar-əkinçi münasibətləridir. İdeyası nədir? Əkincilərə zülm etmək olmaz. Bu nəyə aid olacaq? Məzmuna aid olacaq. Amma onun müxəmməs olması, janrına görə nədir? Müxəmməs. Şeir vahidinə görə nədir? Bənd. Şeir şəkli nədir? Beşlik. Hər bənddə, müxəmməssə hər bənddə nə olacaq? 5 misra. Nə bilim, təsvir ifadə vasitələri eyni qədər. Durub orada bəlkə də 15-20 dənə təsvir və ifadə vasitəsi axtarıb tapa bilərik. Dil ana dilində yazılıb, ədəbi növü, lirik növdür və s. Bunlar onun nəyinə aiddir? Forma xüsusiyyətlərinə aiddir. Əsas bu iki dənə nəyə aiddir? Mövzu və ideya məzmuna aiddir. Uşaqlar, məzmun və ikisi bir-birinə vəhdət təşkil etməlidir. Bu vəhdətdə əsas olan məzmundur, forma amma ondan törəmədir. Məzmun əsas olsa da ən çox dəyişən məzmundur. Gəlin sübut edeyim sizə necə. Tutaq ki, mövzu nəyə aiddir? Hə? Maya, mövzu nəyə aiddir? Məzmuna aiddir, düzdür? İndi sizə sual verə bilər. Məzmun daha çox dəyişir, yoxsa forma? Yox, sizə sual verə bilər. 2 sual verə bilər sizə. Məzmun əsaslı yoxsa forma deyəcəksiniz, nə? Məzmun. Yəni, mənə orada nə deyilir? İdeya önəmlidir. Cəhənnəm, şeir şəkli 5-dir, yoxsa 3-dür, nə fərqi var? Qısa olsa daha yaxşı, tez, çox oxuyuram, düzdür? Hə, bu heç. Deməli, məzmun və forma əsas olduqda məzmun əsasdır. Amma ən çox dəyişən də nədir? Forma yox, məzmundur. Niyə? Bunu sübut edək. Bax, uşaqlar. Bir dənə götürək, vətən. Vətən mövzusunu götürək. Düzdür? Vətən mövzusunu götürək. Vətənə aid 50 dənə məsələn durub eşələsək, qoşma yazılıb. 50 dənə qoşma yazılıb. Forma sabit qalıb. Hamı qoşma yazıb. Biri vətənin ağlar günündə yazıb. Biri xoş günündə yazıb. Biri, nə bilim, vətənin tutaq ki, olan sevgisini göstərib. Biri vətəni nə ilənsə müqayisə edib. Biri nə, hər cür, yəni məzmunun görürsünüz və yaxud da kimisi vətəndə olan savadsızları göstərib. Kimisi o vətəndə olan, nə bilim, savadlıları göstərib və s. Amma forması hamısı nədir? Qoşmadır. Və yaxud da bir, nə bilim, romanlar düşünək. Romanlar. Standart bir 50 dənə romanı qoyarsan ortalığa, hər birinin ayrıca mövzusu olar. Standart hamısı forma eynidir, romandır. Janrına görə nədir? Roman. Amma biri vətəndən olar, biri sevgidən olar, biri qürbətdən olar, biri həsrətdən olar, biri müharibədən olar və s. Mövzusu və ideyası tez-tez dəyişə bilər. Çətinliyi var bununla da. Ümumiyyətlə, sizin üçün amma bu çox düşür bu sual. Şeirin məzmun xüsusiyyətləri deyəndə, bax, indi bayaq əkinçi şeirin adını çəkdim, Nərmin. Belə bir sual düşəcək. Sabirin əkinçi şeirinin məzmun xüsusiyyətləri ilə bağlı düzü tap, məzmun. Yazacaq ki, orada A bəndində şeir şəklinə görə 5'lidir, düzdür. Həqiqətən də hər bənddə neçə dənə misra var? 5 misra var, müxəmməsdir axı. Amma o cavab kimi götürməyəcək, çünki o nəyə aiddir? Formaya aiddir. Və yaxud da yazacaq ki, tutaq ki, şeir vahidi bənddir. O da cavab olmayacaq, çünki o da formaya aid. Hə, yazacaq ki, məsələn, ideyası kəndlərə zülm etməmək lazımdır fikridir. Deyəcəksən, hə, bu artıq aysu nəyə aiddir? Məzmuna aiddir. Bu da belə. Qısa-qısa hər biri haqqında məlumat verək. Siz də oxuyanda dediklərim elə sizin yadınızda qalsa bəsdir. Surətlər. Ümumiyyətlə, bu
bədii əsərdə hadisə və surət var. Orada çox şey oxumayacaqsınız. Surətlər dəyişir. Növləri var. İnsan surəti. Durub izah eləyim uşaqlar, insan surəti falan şey nədir? İnsan surəti deyəndə nə olur? Yəni bunu niyə belə bizə dərs kimi keçirlər? Axı əsərlər ancaq insanlardan ibarət olmur. Əşya surəti olmur əsərdə güya. Heyvan surəti olur, əşya surəti olur. Nə bilim allegoriyalarımız var da, heyvanlar, əşyalar da gəlib hətta insan kimi danışa bilir. Ona görə yazılıb insan surəti və s. bunlar önəmli deyil. Bizə önəmli olan nədir? Sonra əsas surət olur, köməkçi surət olur. Nə olar sizcə əsas surət? Hadisələrin mərkəzində duran nə ola bilər? Əsas surət ola bilər. Arada bir gəldi görsəndə o köməkçi surət ola bilər. Mən burada bax bu surətlər hissəsində 2 dənə önəmli şey var. Onların haqqında danışacağam. Yazıram bura. Xarakter və tip. Bunları bilmək lazımdır. Xarakter nədir, tip nədir? Uşaqlar, bunu özlərimizdən göstərək. Xarakteri məncə hər kəs bilir. Xarakter bizi bir-birimizdən ayıran bir şey, predmetdir. Bəli, hər birimizin müəyyən qədər ortaq xüsusiyyətləri ola bilər. Amma hər birimizin bir-birindən necə görünüşümüzə görə dəyişiriksə, həm də nəyimizə görə fərqlənirik? Xarakterimizə görə fərqlənirik. Deməli, xarakter hər kəsin özünə məxsus xüsusiyyəti, belə deyək də tərifin, hər kəsin özünə məxsus olan və digərlərindən fərqləndirən xüsusiyyəti nə sayılır? Xarakter sayılır. Çətinlik var bununla bağlı. İndi görək tip və yaxud da tipikləşdirmə nədir? Artıq burada isə ümumiləşdirmə aparılır. Cəmləşdirmə. Tipikləşdirmə ümumiyyətlə ümumiləşdirmədir. Bu nə deməkdir ümumiləşdirmə deyə bilərsiniz? Ədəbiyyatda məşhur obrazlar var. Heç ədəbiyyata keçməmiş həyata keçək. Tutaq ki, qohumda tanışda çox xəsis insanlar ola bilər. Düzdür, baxırsan filan kəs xəsisdir, filan kəs xəsisdir. Qayıdıb ona o dəqiqə belə bir şey deyirsən. Sən hazır qarasan ki. Deməli, bütün xəsis obrazların ümumiləşdirib, yəni tipikləşdirib hansı obrazla bizə ədəbiyyata göstəriblər? Hazır qarayla. Və yaxud da çox savadsız insan görəndə deyirlər ki, Novruzəli sən kisən. Novruzəli nə idi, necə savad? Hətta poçtun belə nə olduğunu bilmirdi. Yəni bu insan məktubun hara aparılmağını, onları bilmirdi. Deməli bu savadsız insan idi. İndi o Novruzəli kimlərin tipidir? Ekranda göstərilmiş formasında kimin savadsızların? Xarakter bizi nə eləyirdi? Bir-birimizə ayırdı. İndi tip nə olacaq? Eyni tipləri insanları bir-birindən birləşdirir. Məsələn, xəsisləri Hazıqara tipi birləşdirir. Savadsızları Novruzəli tipi birləşdirir. Sonra təhsillə bağlı hərəkət eləyənləri, nə bilim, Fəxrəddin tipi birləşdirir. Çətinlik var. Tipikləşdirmə oxşar xüsusiyyətlər sayılır. İkinci dəfə dedim. Tutaq ki, tipikləşdirməni necə başa düşün? Tipikləşdirmə yəni tip odur ki, eyni rəngdə, bəli, eyni rəngdə, eyni formada köynəklər varsa, sən onun hamısını çıxıb dalbadal eyni vitrinə qoymayacaqsan ki, eyni rənglər toplayırsan, birini qoyacaqsın da, bu önə qoyduğun nə olacaq? Bəli, tip olacaq. Çətinlik var. Bu da oldu tipikləşdirmə. Qalan da o surətlər haqqında özünüz oxuyarsınız. Mənfi surət, müsbət surət. Güya siz bilmirsiniz ki, mənfi surət nədir, müsbət surət nədir. Hamı bilir də bunu. Gəlirik sonuncu süjet və kompozisiya. Bununla da işimiz bitəcək. Süjet haqqında danışaq. Aha, çox önəmlidir. Bir də görürsünüz, Nərmin, bir əsər oxuyuruq. Bizə deyir ki, bu əsərin məsələn, bu əsərin bu hissəsi süjetin hansı mərhələsinə aiddir? Onda görə bir süjetin özü nədir və onun hansı mərhələləri var? Necə ki, həyatınız və yaxud da günümüz, başlanğıc və bir son nöqtəsi varmı günümüzün? Günümüz başlayır bu vaxt, bitir bu vaxt, ortasında da maşallah. Eyni xəttlə də həyatınız belə, günümüz belə keçir uşaqlar. Xeyr. Başlayır, bir məhsuldar dövrünə gəlib çatır və sonunda gəlib final çatır, gəlib evdə yatırsan yenə. Düzdür, oyandığın yerdə gəlib yenə də yatdın da, belə bir mərhələ keçir. Təxmini ilə belə dedim bunu. İndi gələk sujet nədir?
Sujet hadisələrin özü deməkdir. Bu tərcümə mənasıdır. Mən indi bunu daha yaxşı sizə izah edeyim. Hadisələrin müəyyən bir xətt üzrə, bax, əsərlər oxuyuruq. Hadisələrin müəyyən bir xətt üzrə inkişafı nə sayılır? Sujet sayılır. Yəqin ki, bəlkə də ilk dəfə ədəbiyyat oxusanız da, amma hər hansı bir hekayədə, nağılda oxumusunuz və yaxud da bir romandan, povestdən oxumusunuz. Əsəri birinci başlayanda olur. Elə əsəri birinci başlayanda ilk bir səhifə, iki səhifə deyirsən, bu nədir? Maraqsız da oxumayım. Deməli, əsərin o girişində o dəqiqə belə fövqəladə bir şey olmur ki, giriş verir də. Məsələn, ən çox belə deyək də, romantik romanlarda, romantik ruhlu yazılmış əsərlərdə ən çox nə verilir? Təbiət hadisələri, quşlar belə cəhcəh vururdu, güllər belə solurdu, çiçək açırdı və belə şeylər açılır. Düzdür? Deməli, girişlə başladı. Bu oldu əsərin nəyi? Girişi. Olsun, bir dənə birdən nöqtə qoyaq. Sonra da elə bütün əsər boyu 50 səhifə, 100 səhifə ancaq quşdan, güldən, çiçəkdən danışsa, Məhəmməd nə olar? O dəqiqə əsəri sıxıb atarsan. Ya bu nədir? Mən 2 saatımı, 3 saatımı gör nəyə həsrələmişəm, amma quş nə bilim belə oldu, göyərçin ora getdi. Deməli bu elə həmişə də eyni. Deməli əsərdə süjet xətti eyni xətt üzrə inkişaf etməyəcək. Güllü çiçəkli bir əsəri oxuduğun yerdə bir obraz çıxdı və onun başına qeyri-adi bir hadisə gəldi. Aha, artıq bayaqdan güldən çiçəkdən idi. İndi bir obrazın başına qeyri-adi, gözlənilməz bir hadisə gəldi. Artıq əsərdə hadisələr müəyyən qədər yüksəyə doğru getdimi? Və gedəndən sonra bu bizim nə olmuşdu Elmira? Giriş hissəmizdə olmuşdu. Giriş biraz hadisələrə belə deyək də şərait yaradırlar hələ ki. Hadisələr ki, o çox maraqlı hissəsinə gəldiyi, görürsən bundan sonra nə olacaq? Orada nə olur? Düyün mərhələsi. Düyün vurulur da həqiqətən də. Görürsən nə olacaq? Bu niyə belə oldu? Və yaxud da insandır, parkla danışır. Bayaqdan parkla danışırdı. Məsələn, özümdən bir əsər yazım. Parkla danışırdı, gül belə, çiçək belə. Həmin bir obraz o parkla gedəndə birdən qarşısına bir insan meyli çıxdı. Burada artıq düyün vuruldu. Bu kimdir görəsən? Nə olub? Kimi öldürüb? Düyün vururdu. Sonra filmlərdə olurdu ən çox belə şeylər. Sonra gəldi, yenə də xəttlərin davam edir, davam edir. Artıq müəyyən qədər açılmalar olur, sirlər. Öyrənir ki, bu sən demə bunun ögey qardaşıymış. Artıq burada hadisələr nə olur? Ən pik səviyyəsinə çatır. Ən çox filmlərdə orada bilirsən 30 ildən sonra elə təsadüflər də olur. Güya bunlar nə bilim nə həyat bir yerə gətirir və s. Hə, bu olur. Hansı mərhələ Məhəmməd bəy? Zirvə mərhələsi. Kulminasiya da deyə bilər. Zirvə. Artıq yavaş-yavaş hadisələr də bundan da yuxarı qalxa bilməz. Hadisələr yavaş-yavaş nə olur? Düyünün açılmasına doğru gedir. Bu olur nə? Düyünün açılması. İndi adlarını da deyəcəm. Onların da adlarını deyəcəm. Açıldı. Düyün yavaş-yavaş açılan kimi o da elə final olmur ki. Sonra yavaş-yavaş da o kimsə öldürübsə o da cəzasına çatır və final olur. Yəni bir nöqtədən başlayıb düz xətt üzrə getmədi. O çox maraqsız olardı. Ancaq eyni şeydən danışsa heç kim o əsəri oxumazdı. Başlayır, müəyyən xətt üzrə gedir, ən yüksək səviyyəsinə çatır və sonunda da gəlir ən finalına. İndi bunun adları var. Giriş hissənin adı bədii müqəddimə və yaxud ekspozisiya. Bunun adı zavyaska. Bunun adı kulminasiya. Bunun adı razvyaska, bunun adı da final, yəni heç. İndi bunun adı o dəqiqə yadınızda qalmasa da, evdə oxuyacaqsınız, baxacaqsınız, çoxlu-çoxlu. Bax, burada yazmışam. Ekspozisiya, zavyaska, kulminasiya, razvyaska, final. Bir-iki dəfə oxuyandan sonra, baxandan sonra yadınızda qalacaq. Hə, indi bunun önəmi nədir bəs? Bizə düşməyəcək ki, ekspozisiya nədir? Düşməyəcək. Amma bizə bir dənə əsər verəcək. Tutaq ki, deyəcək bunun kulminasiya nöqtəsini tap. Sən də bilirsən də kulminasiya ən belə yüksək zirvədir. Baxacaqsan sənə ən həyəcanlı gördüyün hissəni yazacaqsan. Bir şey də yadınızda saxlayın. Bəzən şagirdlər özünü sıxır. Ayla, zirvə budur, yoxsa bu uşaqlar kulminasiya o demək deyil, bir cümlə olmalıdır. Giriş olur, məsələn, bir səhifə, yarım səhifə ola bilər. Ən çox düyün olur. Bəzən düyün mərhələsi 5 səhifə, 6 səhifə olur. Oradan hər hansı bir şeyi götürüb yazırsan. Kulminasiya uzun çəkə bilər, 2 səhifə, 3 səhifə, bəlkə 10 səhifə. İndi əsərə görə dəyişir də. Düyün aç. Yəni bunların həcmi sabit deyil. Kiçik hekayədirsə, hərəsi 2-3 cümlə ola bilər. Böyük əsərdirsə, hərəsi səhifələrlə ola bilər. Sən
baxırsan, görürsən, yəni ən yüksək zirvəyə harda satıb, özə cavablar da verir sizə. Baxırsan, yəni, bu kulminasiya ola bilməz. Bu düyünün artıq açılıb burada, iş tutaq ki, cinayətkar bilinir və s. Bitdi. Süjet mərhələsi ilə bağlı çətinlik var? Yoxdur. Süjet mərhələsi görürsünüz bir ardıcıllıqdır. Bir-birindən əlaqəsi olan bir şeydir. Ən çox da hansı əsərlərdə özünü göstərir? Epik əsərlərdə uşaqlar. Ən çox dramatik və epik əsərlərdə süjet xətti olur. Lirik əsərdə baxır da, yəni. Belə şeirlər var, ardıcıl şəkildə sadalanıb hadisələr, orada ola bilər. Süjetli lirika var əslində. Hə, indi bundan sonra belə şeylər çox çıxacaq qarşımıza. Falan əsərin süjet xətti var. Nə var? Biləndə artıq biləcəksiniz də nə deməkdir süjet xətti. Süjet xətti bəs olmayan poemalar varmı? Böyük əsərlər varmı? Var. Bilirsiniz o nə deməkdir? Yəni şeir əsər başlayandan, məsələn Heydər Babaya Salam poemasını keçəcək. Orada hər hansı uşaqlığından ölüm dövrünə kimi hadisələr ardıcılığından düzmür. Oradan buradan gah onu xatırlayır, gah həmsini xatırlayır, gah öz uşaqlığına qayıdır, gah tələbə vaxtına qayıdır. Yəni pərakəndə şəkildə oradan buradan könlündən keçənləri yazır. Burada nə süjet xətti var? Heç bir süjet xətti yoxdur. Amma məsələn Qurbanəli bəy oxuyanda görürsən ki, yox, bu bir gün ad günü idi, ardıcıl kimlərsə gəlir, sonra orada yığıncaq keçirilir, məclis olur, yeyib içmək olur, sonra onları dəvət edir, sonra gəlir öz evinə, sonra sabah qonaqlar onun evinə gəlir və belə-belə yekunlaşır. Ha, burada artıq süjet xətti var. Düzdür uşaqlar? Hə. İstənilən onların hamısını keçdikdən bir-bir deyəcək. Və gəldi sonuncu. Mən niyə bu süjeti bir də xatırladım sonda? Xatırlatdım. Gördünüz, dedim bir-birinə əlaqəsi var. İndi keçirəm kompozisiya. Kompozisiyanın da bir növləri var. Biz ona nə deyirik? Kompozisiyanın ünsürləri. Hə, onlar amma o dəqiqə mütləq deyil bir-birinin ardıcıl düzülsün. Onlar elə bil ki, bir əsərin, hə? İndi gəlirəm oraya. Kompozisiyadan danışaq. Ola elə bil ki, bax gəl bir yeməklə izah edeyim sənə. Bax aşın bişmə qaydası var da. Sən düyünü atıb qovurmayacaqsan ki. Birinci səhv eləməmsə suyu qoyursan, sonra deyəsən düyünü tökürsən, sonra süzmə olur, sonra təzədən qapağına qoyursan, nə bilim zəy qoyursan, sonra ətin müəyyən bir şey bişirirsən, bu ardıcılığı gözləməsən aş yəqin ki yaxşı olmaz. Hətta İran birisi aşın mərkəzində orada axşamdan bişirirlər. Neçə saat onların aşı da biraz dadlı olur. Çünki onlar səhər axşam gün orada aş yeyirlər. Nəysə. İndi bu süjetdir. Bunu poza bilməzsən. Amma hər birinizin evində aş pişə bilir. İndi gələk bu aşın kompozisiyası nədir? Məsələn, mən bal qabaqlı, yəni boranlı aşı o qədər də xoşlamıram. Mən bişirəndə deyirəm məsələn, bu boranlı və balqabaqlı aş istəmirəm. Həmçinin şüyüdlü aş da çox xoşlamıram. İnsan var, ondan ötürü ölür. Və yaxud da, nə bilim, insan var, aşa sarı kök vurur. Qulaq bir dənə. Amin. İnsan var, sarı kök vurur, insan var, vurmur. İnsan var, təkcə düyü və tikə ətlər eləyir, sadə aş. Amma məsələn, Qubadlı aşı var, Qarabağ zonasının aşı daha, yəni orada çeşidlər daha çox olur. Hə. İndi belə düşünün. İstəyir Qubadlı, istəyir Bakılı, istəyir İranlı, müəyyən bir ardıcılıqla bişir. Buna əməl etməlidir, amma bu nə olur? Süjet olur. Amma kompozisiya odur ki, orada da detallar var. Ha. O sarı kök, birində bir aşda var, bir aşda yoxdur. O artıq nədir? Kompozisiyadır. Və yaxud da, nə bilim, şüyüd, sən istəyirsən vurursan, o istəyir vurmur. O artıq kompozisiyanın ünsürləri sayılır. Başa düşdük? Yəni onlar ola da bilər, olmaya da bilər. İndi görək onlar nədir bəs? Onun növləri nədir? Şüyütün, nə bilim, o sarı kökün bu ədəbiyyatdakı adı nədir? Biri olsun epiqraf. Epiqraf nədir? Hər əsərdə olmur, bəzi əsərlərdə olur. Əsəri oxuyarkən olur əslində, olur. Əsərlə müəyyən qədər əlaqəsi olmalıdır əslində. İsmail, əsəri oxuyuram. Əsəri oxumamışa başlamazdan əvvəl görürəm əsərin başlanğıcında bir dənə atalar sözü var. Və yaxud da nəsihətimiz bir fikri var. Bəli. Hə, süjet xətti deyil, düzdür. Düzdür, hə, onu düz deyirsən. Əsərə aidiyyəti yoxdur, süjet xətti deyil, amma əsərlə müəyyən qədər əlaqəsi var. Bir atalar sözü oxuyursan. Əsəri oxuyub axıra kimi bitirsən, o atalar sözünün ora əsərlə heç bir əlaqəsi olmasa deyirsən, bu dəli idi, bu atalar sözünü yazmışdı. Niyə onu yazmışdı? Bekar idi, yazmışdı. Hə, deməli, amma elə əsər var, sən yazmasan da o səhv deyil, ha. Deməli, Zəhra, o
atalar sözünü mən oraya yazmasam da səhvdir. Tutaq ki, bir əsər yazacağam. Nədən yazacağam? Tutaq ki, bu gün işini tənbəl bir insandan əsər yazacağam. Hə, Aylin? Yazıram başlıqda bu gün işini sabaha qoyma. Düzdür? Bu atalar sözüdür. Əsərin tamiz bir fikridir. Bunun adı əsərdə nə olacaq? Epiqraf. Hə, deməli artıq oxuyanda sən orada tənbəl bir obraz görəcəksən, işini tutaq ki, sabaha saxlayan bir obraz görəcəksən, amma nümunəvi bir insanda görəcəksən, işini vaxtında görən insanda görürsən, əsərlə müəyyən qədər bağlılığı var. Epiqrafın kompoziya növlərindən biri nə oldu epiqraf? Nə olduğunu bildin? Bildin. Proloq. Proloq nədir? Bu da kompoziyanın ünsürlərindən biridir. Ön söz. Nə deməkdir ön söz? Yəni, belə deyək, əsər ümumi bir əsərdir. Məsələn, 100 səhifəlik bir əsərdir. İskəndərnamədə var. 100 səhifəlik əsəri birinci bir səhifədə bir özət kimi verib bizə. Bu oldu proloq. Artıq onu oxuyanda demək olar ki, başdan ayağa bir cümlə, hərəsindən bir cümlə oxuyursan, təxmini bilirsən burada nədən söhbət gedir. Bəli, əsas fikri elə bir səhifədə cəmləyir. Sonra keçir təzədən sıfırdan başlayır. Hissə, belə gedir. Bu oldu nə? Proloq. Hə, hər əsərdə olmalıdırmı? Olmaya bilər. Elə əsər var, orada proloq özünü göstərməyə bilər. Sonra epiloq. Epiloq isə sonluqdur. Bir var, mən gəlirəm əsər konkret bitirirəm, burada oldu final. Bu qızla oğlanı birləşdirdim, bitdi, final. İndi bir də bir son söz yazıram ona artıq. Orada da bir sonluğu da ümumiləşdirirəm. Olanları bir ümumiləşdirirəm, əvvəldə olanları ümumiləşdirirəm. Bu nə olacaq? Epiloq, son söz. Ola da bilər əsərdə, olmaya da bilər. Nə qaldı? Hə, iki şey qaldı. Peyzaj. Peyzaj təbiətdir. Bu da kompoziya. Yəni, təbiət istənilən demirəm. Bəzən əksəriyyət vaxt şeirlərdə də özünü göstərir. Təbiət, bəli, lirik növdə də, epik növdə də özünü göstərə bilir. Və sonuncu lirik haşiyə. Lirik haşiyə nədir? Kənara çıxma. Yəni, bir neçə nümunəsi var, birini deyim. Koroğlu durub hadisəni danışır. Danışdığı yerdə, beşək maraqla qulaq asılmır da, birisinin başladı saz götürüb, dınqıldadıb bir dənə şeir deməyə. Bu kənara çıxdı da artıq, tutab, hadisəni qoydu kənara bir şeir deməyə başladı. Düzdür, o dediyi şeir də hadisə ilə müəyyən qədər bağlılıq olacaq. Amma bu nə oldu? Lirik haşiyə və yaxud da kənara çıxma sayılır. Düzdür? Ricət, lirik ricət sayılır. Deməli, kompoziyanın ünsürlərini bir də sayaq. Proloq, epiloq, epiqraf, peyzaj, lirik haşiyə və yaxud da lirik ricət bunlar eyni şeylərdir. Bu da oldu kompoziyanın ünsürləri.